Düşün ki, gözləmədiyin anda sənə yardım edəcək bir əl uzanır. Bəzən də əslində sənin olanı sənə verəcək bir əl uzanır. Kimin var ki dediyin anda sənə yol göstərəcək, qayğı göstərəcək bir əl uzanır. Tam da köməyə möhtac olduğun anda əlindən tutmaq üçün bir əl sənə yetişir və hər şey dəyişir.